Bəli, əziz tamaşaçılar, uzun aradan sonra Çoxdan gözlədiyimiz bir an gəldi, çatdı. UFC Baku da keçiriləcək, yəni ki, Bakı şəhərində. Bəli. Küləklər şəhərində olacaq UFC. Bu minval yox, münasibətlə Bütün bildiyimiz kimi döyüş fanatlarını təbrik eləmək istəyirik ilk növbədə. yes İlk növbədə və və UFC bu münasibətlə öz yeni oyununu çıxardıb. UFC 6. UFC 6. Məhz Bakıda keçirilən UFC ilk dəfə Bakıda keçirilən UFC-dən əvvəl məhz Park Bulvarda oynandı bu oyun. Doğrudan. No, just making it entertaining for our fans. Nəysə, sözü çox uzatmadan məncə döyüşlərə keçə bilərik ya da UFC Artıq Baku ikinci haqqında. dəfə ki UFC Bakıya üstür, onu qeyd eləmək olar. Birinci dəfəki döyüşlərin bir qısa icmalını Necat bəy. Birinci dəfəki də. Yadımda olanları deyə bilərəm. Yadımda olanları təbii ki. Yadımda olanlardan Nazimin möhtəşəm geri dönüşü yadımdadır. İlin Yəni, döyüşü namizədlərdən biri oldu, bəli. Deməli, Thiago Motta'ya qarşı birinci raundda Motta'nın 35 və yaxud da 72-sindən biri zərbə arası kombinasiyasını Nazim müdafiə eləyəndən sonra ondan sonra da gəldi ona bir dənə yüngül comeback elədi həmin raundda və ikinci raundda da knockout elədi. İlin ən gözəl döyüşlərindən birinə imza atdı. Bundan sonra amma Nazim təəssüf ki, məğlubiyyətdən gəlir. Onu Nazimə keçəndə danışaq. Sonra hansı döyüş var idi? Sonra Rafael Fiziev bizləri sevindirdi və deməli İgnasio Bahamondesə qarşı, hansı ki onu bu yaxınlarda Tofiq Musayev də məğlub elədi. Deməli decision qələbəsi qazandı. Yəni Rafael hakimlərin qərarı ilə qələbə qazandı və ondan sonra da Justin Gaethje ilə döyüşə çıxdı. Halbuki ondan sonra əslində Rafael üçün daha gözəl bir döyüş ayarlanmışdı. Kimdən BMF-lə? Yes, Charles Oliveira ilə ayarlandı. Rafael də doğrudan BMF-lərlə dalaşır elə. Həqiqətən. Olmadı, Justin Gaethje oldu da yəni. Hə, anyways, o olmadı. Nəsə onu da Rafaelə gələndə danışarıq. Və bizi bir qədər üzən bir məsələ baş vermişdi orada. Tofiq Musayev ilk UFC döyüşündə elə ilk raundda da səhv eləmirəmsə 3 dəqiqə içində Mıxtibek Orubeyə deməli Kimura ilə məğlub oldu. Amma ondan sonra Tofiq UFC-də ilk qələbəsini qazandı və Azərbaycanda doğulub məşq eləyən ilk döyüşçü olaraq və gözəl bir döyüş idi, səhv eləmirəmsə. Yes, çox gözəl bir döyüş idi. Həmin yenə Ignacio Bahamondesi məğlub elədi. Rafaelin burada məğlub elədiyi. Bəli, bəli. Daha bir yadımda qalan döyüş Umar Nurmagomedov Bakıda səhv eləmirəmsə Behzad Almaxana qalib gəlmişdi. Onu səhv eləyə bilərəm. Umar da orada decisionla qalib gəldi. Və gecənin döyüşü deməyək, main event də yadımdadır. Camal Hilllə Xəlil Roundtree. Yes. Xəlil Roundtree türklər demiş, dinlənə döymüşdü Camal Hilli. Bəli. Dincələ, yavaş qəşəng xırda döymüş. Yəni ki, belə gözəl event idi, amma mənə elə gəlir bu kart ondan da yaxşı kartdır, açığı. Bəli. Təzə Azərbaycanlı döyüşçülər var UFC-də bu kartda. İnşallah onlardan danışarıq. Yes, iki yeni döyüşçümüz var. Onlardan danışarıq və başlaya bilərik mənə elə gəlir. İkisi də necə? İkisi də öz yetirməmizdir. Yəni əlbəttə ki, Nazim, Rafael onlar da öz döyüşçülərimizdir, söz yox. Amma yəni bunlar Azərbaycanda məşq edən döyüşçülərdir də yəni. Bəli. Hə. Düzdür, Fərman artıq nəysə ona keçərik, amma yəni Azərbaycan MMA mətbəxinin yox, məktəbinin yetirmələridirlər hər ikisi. İlk olaraq elə gecənin açılış döyüşü deməli olacaq Tahir Abdullayev və Jefferson Nascimento arasında. Ha, orada da. Orada. Hə, girmək olurmuş. Sorry. Excuse me. Aha, şəkildə biraz fərqli düşüblər canlı olduqlarından. Yes. Və Tahir Abdullayev UFC ilə müqavilə imzaladı. Tahir bundan əvvəl deməli, Tahirin statistikasından biraz danışsaq, 24 döyüş keçirdib, 21-də qələbə qazanıb, 17-sində çox böyük təcrübəsi var. Məğlub olub. Çox böyük təcrübəsi var, amma cəmi 29 yaşı var idi. Sanki baxım 29 bəli. 29 yaşı var, welterweight-də çıxış eləyir. Deməli, bilinən təşkilatlardan Fight Nights Global-da 3 qələbə, 0 məğlubiyyət, 0 nəsə başım 3 qələbə və 0 məğlubiyyəti var. UAE Warriors-da isə 2 qələbə, 2 məğlubiyyəti var. Yəni 3 məğlubiyyətin ikisini UAE Warriors-da qazanıb belə deyək. Tahirin qələbələrindən 9-u nokautla,
7-si isə submissionla gəlib. Yəni Tahir daha belə bitirişə gedən döyüşçüdür. Son döyüşlərində də çalan bitiriş var. Son 3 döyüşünün 3-ü də submissiondur. Belə bir. Tahir indi Tahirin ilk ləqəbi tankdır döyüşüdür bu arada. UFC-də. İlk döyüşüdür, ləqəbi tankdır. Və bura hardan gəlir dedin? Bura son döyüşünü GFC-də keçirdib. Ondan əvvəl GFC MGF-də olub filan. Amma ki, yəni ümumiyyətlə Gorilla idi desəm baxım. Hə, I think ola- Gorilla'dır da indi girib baxmaq Xəbibin istəmirəm. deyir Gorilla. Səhv eləmirəmsə Deyil o idi, məncə. yəni GFC Gorilla Fighting Championship. Xəbibinki Eagle oldu da. Eagle Yox, FC. bu O da- Georgian Fighting Eagle FC Championshipdir. bağlandı elə bilən sonra. Bilmirəm. Nəsə Xəbər. Xəbib də o işlə məşğul deyildi. Hə, amma mən də xəbər eşitmirəm. Georgian Fighting Championship imiş. Deməli amma keçdi indi başım döyüşəcək UFC-də. Artıq UFC ilə müqaviləsini imzaladı. Tahir. Döyüş stili barədə məlumatımız var Tahir. Döyüş stili barədə var əslində məlumatımız. Tahir normalda ayaqda döyüşməyi sevən, əlləri ağır, yəni ləqəbinin tank olmağının səbəbi var da. Hə, ağır bir döyüşçüdür. Amma mənə biraz qəribə gələn odur ki, son 3 döyüşün 3-ü də submissionla bitib. Amma indi onun 3 döyüşün 3-ünü də izləməsəm də, məsələn mən demək NGF-dəki döyüşünü izləmişdim. Birinci raundda elə 3 dəqiqə 23 indi baxıram. İçində submission eləmişdi. Yəni o döyüş güləşən bir Tahir deyil idi orada. Sadəcə olaraq zərbələrin sonunda yerə yıxılan rəqibə arm triangle elədi. İndi o biri 2 dənə submission olan döyüşünə baxmamışam, amma təxmin yəni Tahirin döyüşündə güləş çox görmürük də. Yəni ayaqda mənə elə gəlir ki, UFC üçün maraqlı olan bir döyüş stili var. İnşallah başlanğıcı da İnşallah özü üçün uğurlu uğurlu olar. olar. Rəqibi Bizim Jefferson üçün də. inşallah. Bəli. Rəqibi Jefferson Nascimento isə indi rəsmi biz Topology-da baxırıq. Yaşı məlum deyil Topology-yə. Undefeated bir döyüşçüdür amma. Yes, 3 Yəni 13 Tahirə 0. bir çətin rəqib veriblər əslində. Bəli, və undefeated olmağından əlavə də deməli Jeffersonun indi baxıram 6 dənə qələbəsi LFA-dədir. LFA-də LFA-də UFC-yə həmişə o Adam LFA-də göndərən. çempion olub UFC-yə gəlirsən, LFA-də çempion. Bu da LFA-də çempiondur. Bir dənə də defensi var. Yəni elə belə oğlan deyil. Yəni elə belə oğlan deyil. Yəni ona görə biraz Tahir üçün çətin rəqib ola bilər. Təəssüf ki, döyüşdən əvvəl biz çox araşdırdıq Nascimento'nun footage-lərinə baxmağa, çox çalışdıq ki, döyüşü Çətinlik çəkdik o işdə. analiz eləyək, amma çətinlik çəkdik. Niyə? Çünki Vaxtımız olmadı. vaxtımız olmadı və baxmadıq. Beynimizdə araşdırdıq. Amma 13 qələbəsinin rəqibin neçəsi knockout, neçəsi submissiondur desəz, Topology-dan baxa bilərsiniz. 5 dənə knockout, 3 dənə submissionu var. Son döyüşlərində də son döyüşləri də belə də, yəni nə bilim. 5 döyüşün 3-ü knockoutdur. Nə bilim deyəndə belə qəribədir biraz. Mən bir şeyə narazıyam ki, Azərbaycanlı döyüşçümüzü günün ilk. Əslində yaxşı bir şeydir, amma Axırlara qoymaqları, amma sanki bizim indi tamaşaçıda indi özümüzü də gərək irad bildirək də biraz. Bizim tamaşaçıda bir mənfi bir şey var. Onu o türklər də o vaxtı demişdilər öz Fight Digital proqramında ki, öz döyüşçülərimiz çıxış eləyəndən sonra ora qədər tamaşaçılar çox aktivdir. Çıxış eləyəndən sonra cəmaət durub gedir. Belə bir şey var. O Jamal Hill şey döyüşünə, Xəlil Rountree döyüşünə çox adam qalmamışdı. Doğrudan. Hə, cəmaət çıxıb getmişdi. Ona görə məncə bu arada Tofiq indi burada şeyə qoyublar. Main eventə qoyublar. Tofiqi yox, üzr istəyirəm. Rafaeli. Nəinki məsəl üçün Şarana qoya bilərdilər də, tutaq ki. Amma Rafaeli qoymaqlarının məncə elə bir səbəbi var. Ona görə məncə Tahiri məsələn daha sonrakı döyüşlərə də qoymaq olardı bəlkə. Bəlkə də fikirləş, bəlkə onu da eləsək cəmaət gec gələcək də, orasını bilmirəm. Ola bilər. O da ola bilər çünki. Nəysə, Tahirə uğurlar. İnşallah Təbii ki. karyerasına uğurla başlayar. Bizləri də sevindirər. Növbəti döyüşə keçək inşallah. Keçək. Növbəti döyüşümüz Keçməyək də amma yəni. Hə? Kimdir ki növbəti döyüş? Kanofli Javier Reyes'dən direkt növbəti yox. Hə, Bu yox, o biri. Uşaqların adını çəkək də, bunlar da dalaşacaq deyək. Kartda digər döyüş. İndi hamısından danışmağa vaxtımız yoxdur. Hamısını dərin analiz eləmişik. Bunun üçün abunə olan Bəli, abunə olun. xüsusi Patreon hesabımızdan girib baxa bilərlər. Orada dərin analizlərimiz mövcuddur. 4 saatlıq uzun videoya baxa bilərsiniz. Behzad Almaxan Jan Matsumoto ilə döyüşəcək. Behzad Almaxanı biz elə tanıyırıq. Bayaq Mikrofona danış. Umarla döyüşdən sonra Behzad
son Bakıda da Mhm. döyüşmüşdü. Behzat Behzat adı bu. Behzat məncə biraz mikrofona danış. xəbər cəmaət tanımadığı üçün bir balaca Yox, yox. görürəm. Çox keçək də Bu bunları. qədər. Behzat Allah canı sağ eləsin. Uğurlar, o da türk qardaşımızdır, Qazaq qardaşımızdır. Allah canı sağ eləsin. Bəli, gəldik el arasında xaxollar kimi tanınan Ukraynalı təmsilçi Daniil Yes. Donchenko. By the way, səhvimi düzəldim. Behzat da şeydə dalaşmayıb, yox. Harda? Bakıda dalaşmayıb. Umarla döyüşüb, orada şeydə. Hə, qarışdırdım. Bakıda deyil. Eyb yox da, eyb yox. İnaqda bывает. Yes, Umar ümumiyyətcə başda döyüşməyibmiş. Keçdik növbətiyə. Neyse, yes. Okay, whatever. Tagir döyüşmüş deyə başda. Daniil Donchenko Ukraynalı, Sweden'dan olan Qarabuğdayı bir qaqaşa qarşı mübarizə aparacaq. Bergen'dən döyüşəcək. Theodor Bergen. T-Bag kimi tanınan, hə? Yes, T-Berg. Hə. Washingtonla döyüşəcək. Hər iki qardaşımıza uğurlar arzulayırıq. Ukraynalı qardaşımız müharibədən çıxıb, ona da xüsusən uğurlar arzulayırıq. Umar da öyle idi. Bilsən kimlə qarışdırdım, indi yadıma düşdü. Bunların Xəbib qruqunda bir dənə Tagir var, Ulanbekov. O döyüşmüşdü Bakıda. Anyways, keçdi indi bizə maraqlı döyüşə. Kano. Çox az qeyd edə bilərik döyüşə girmədən. Kanofli Chito Vera oxşayır, qaqaş. yes. İngiliz. O da- Kolumbiya, o da Kolumbiyalıdır Ekvador. ya. Ekvador. Kanofli Javier Reyeslə döyüşəcək. Deməli, Kanofli ümumiyyətcə türk olduğu üçün indi bəzi tamaşaçılarımıza maraqlıdır, bizə də maraqlıdır. Kanofli düzdür, Avstraliyanı təmsil etsə də özü türkdür və dəfələrlə bunu da bildirib ki, mən türkəm və bir ifadəsi də var onun nə mutlu türküm deyənə. Deməli, Kanoflidə bir məsələni qeyd eləyək ki, çox pis başlamışdı UFC-yə. 2 və ya 3 səfər nəsə məğlubiyyətlə başlamışdı. Amma son 2 döyüşündə artıq qələbə qazanır Kanofli. Rəqibi isə UFC-də cəmi 1 döyüş keçirdi və Douglas Silvaya qalib gəlib ground strike-la. Ondan əvvəlsə deməli Dana White Contender'da da qələbə qazanmışdı. Deməli rəqibin rekorduna gəlsək əgər, rəqib nə rekorddan sahibidir? Bunların hamısını dediyim kimi 4 saatlıq versiyada baxa bilərsiniz. 23-5'lik rekorda sahibdir. Mənə elə gəlir ki, rəqibin təcrübəsizliyindən Kan istifadə edə bilər. Baxmayaraq ki, bu döyüşdə underdogdur Kan. Amma mən şəxsən Kana daha çox şans verirəm bu mənada. Kanın rekordu da çox yaxşıdır. Nədir? Javier'in 23 döyüşü var. Yes, amma UFC-də 1 döyüşü var da. Kan deməli 2 döyüşdə Abadal UFC-də məğlub olduqdan sonra rəqibləri də çox güclü idi. Son 2 döyüşünü qalib gələrək keçib, indi 3-cü qələbəsini qazanmaq istəyir bu mənada. Bunu da qazansa böyük ehtimal artıq növbəti döyüşə, reytinqlərə düşmək şansı artacaq. İlk 15-ə girmək şansı artacaq. Kan şeydən sonra artırıb. Kan səhv eləmirəmsə Volkanovski ilə məşq eləyir. Oradan sonra artırmağa başlayıb. Yəni Kan Avstraliya, Volkanovski Avstraliya bələnçi ilə. Nəysə uğurlar arzulayırıq Keçdik Kanada. növbəti döyüşə. Çox maraqlı. Heç prezidentin döyüşdüyünü görməmişdik. İlk dəfə ilk bir prezident UFC-də dalaşacaq. Nursultan Nazarbayev. Nursultan Nazarbayev Andrey Pulyayevlə döyüşəcək. Deməli onun kornerində səncə Əhməd Tokayev olacaq yoxsa yox? Kimin? Nazarbayevin. Kimdir ki Əhməd Tokayev? İndiki prezident. Təbii ki, bunlar hamısı bir zarafatdır. Bir zarafatdır. Vaxtı ilə KVN-in Sponsorumuz deyib ki, zarafat eləyin verilişdə. Biz də meymunluğa da gərəyirik. Yaxşı biz stroq uşaqlar. Zdarov stroq. Nəysə. İkisinə də uğurlar, amma ən çox uğurları mən yenə də arzulayıram Nazarbayev qardaşımıza. Çünki çox döyüşü var. 36 dəfə udub, 9 dəfə uduzub, 2 dəfə də kiminsə gözünə barmaq soxub yəqinə. Amma yəni çox təcrübəlidir amma. Puляyev bilmirəm, heç baxmamışam bunların döyüşünə. Bunların nədir işin adı? Necə? Yaxşı, yəni ayaq üstə dalaşır, boğur. Nazarbayev sökdüm mən mikrofonu. Okey, mən mən imişəm bu, okey. Deməli Nazarbayev çox təcrübəli idmançıdır. 13 dənə qələbəsi nokautdur. 20 dənə qələbəsi submissiondur. 32 yaşı var hələ. 20 qələbəsi submissiondur. So I am assuming ki güləşir.
Amma son döyüşləri daha çox nokautdur. UFC-yə yeni gəlib əslində. Çox da yəni yeni deyəndə çox döyüşü yoxdur. 2, 4 dənə qələbə, 4 qələbə, 1 məğlubiyyəti var. Məğlubiyyəti Joaquin Buckley-yə qarşı. Əslində əfsanə. belə baxanda yəni reytinqlərə girə bilərmiş. Girə Onu demək bilərmiş. istəyirəm yəni. Hətta oralar Akara Bohaya ilə də alınmayıb döyüş. Alınmayıb, Rinat Faxretdinovla da alınmayıb, yəni ki, bələncə ilə. Bruno Ferreira Bu gün döyüşəcək olan Bruno Ferreira deyil bugünkü yox. Yox, məhv eləyib deyirəm. Anyways, Michael Ferreira idi bugünkü. Vaşim Nazarbayev qardaşımıza uğurlar arzulayırıq. Buradan özünə salam göndəririk. Bəli. Cəngərqərə, danqərqərə. Ay Fərman, ay Fərman. Undefeated Fərman. Fərman undefeated. İndi Fərmana gələcək. Gəldik də. Hə, Bir dənəsi var. Burada da gələkdi amma. Hə. Ona görə deyirdim. Hə, Asu Almabayev. Yox. Hə, İkram. Abdurrahman Yahyayev. Hə, ora hə, düz. Nə tez uçdum mən. Abdurrahman Yahyayev deməli John Walker'ın 38 dənə qardaşından da digəri Julius Walker'la döyüşdü. John Walker'ın çalan qardaşı var axı, hamısı da ögeydi. Döyüşçü damsı. Bir dənəsi yoxdur, hamıya hiluk eləyən. That's also his brother, Russian guy. Hə. Bu bilmirəm bunun qardaşıdır. Actually ola bilər ha, yəni deyim ki. Amma deyil də yəqin, olsa bilərdik. Hə, Abdurrahman Yahyayev deməli o da məğlubiyyətsiz döyüşçüdür. Türkiyəni təmsil eləyir. 9-0-lıq bir karyerası var. UFC-yə çox gözəl başlamışdı. Yəni ki, UFC-nin ən yaxşı döyüşlərindən birini keçirmişdi ilk dəfə başlayanda. Və həmin döyüşdə deməli o yadındadır mı həmin o seriyası yadında bilmirəm. 30 saniyə o Rafael Serkeriyanı nokaut eləyəndə birinci bir dənə spinning kick atdı, ardından cəb atdı, ardından hook atdı, rəqib yıxıldı, yerdə vurdu, tutdu, rear naked choke elədi. Çox belə MMA-in hamısını göstərərək, art hissəsini göstərərək. İkinci döyüşündə amma biraz çətinlik çəkmişdi. Yenə birinci raundda düzdür, indi baxıram rear naked choke eləyib, amma yadımdadır ki, əvvəldə bir dənə qəşəng şey yedi. Səhv eləmirəmsə high kick yedi, orada biraz səndələdi. Yəni yüngül oyununda boşluqlar çıxdı. Amma mən Julius Walker'dan hansısa bir problem yaşayacağını düşünmürəm. Türkiyəni təmsil edən Çeçen qardaşımıza uğurlar arzulayırıq. Həm müsəlman qardaşımızdır, həm Türkiyəni təmsil eləyir. Allah qapısını açsın, yolunu açıq eləsin. Gəldik. Gəldik, rəqibi 7-2-dir də, ona görə o da biri başqa. Deməli gəldik hansı döyüşümüzə? Abusla Oleksey Turkmencanı onu şey eləyək. Erik Nolan. Yes. Hə, birbaşa o gəlirmiş elə sonra. Mən burada şey uçur. Fərman niyə şəklin qoymayıblar ki bura? Habu ki var bu yanda şəkli və qoya da bilərdilər. Yəni də. Yes. Elə eyni şəkildə Tahirin də şəklini qoya bilərdilər. Eyni şəkildə qoymazdılar, amma yəni başqa bir şəkildə qoyardılar. Hə. Fərman deməli əslində düzün desəm, mən Fərmanı UFC ilə müqavilədən əvvəl tanımırdım. Azərbaycan MMA-ində, yəni onsuz da Fərmanın da rekordu hal-hazırda 5-0-dır. Yəni çox tanımamağımız o mənada normaldır, amma nə mənada normal olmaya bilərdi? Rekordunun 5-0 olmağına baxmayaraq, Fərman bu 5 döyüşün 3-ünü LFA-də qazanıb. Bu məncə böyük bir şeydir. Bəli. Və LFA-nin açılışı nədir görəsən? Fighting Championship. Hə, deməli 3 döyüşünü MMA-də qazanıb. Birinci döyüş səfərimsə Azərbaycandaydı. Bir dənə baxım. İkincisi də ola bilər Azərbaycanda olsun. Birinci amma Azərbaycandaydı. Legacy Fighting Alliance. Hə, Championship. Nevada, Las Vegas. Hə. Ona görə oradan birbaşa ötürürlər də. Hamısı oturublar bir yerdə Las Vegasda. Hə? Yes. Hə, başım deməli Fərman 2 döyüşünü elə Azərbaycanda keçirib. Emil Səlimov məğlub eləyib. 5 döyüşündən 4 dənəsi yox, ilk döyüşün Azərbaycanda. 5 döyüşündən 4 dənəsi finişdir. LFA-dəki ilk döyüşü bir dənə finiş deyil. Finiş olmamağı da yaxşı idi ki, demək 3 raund döyüşə də bilib də, yəni bunu da görmüşük. LFA-dəki son döyüşünü 1-ci raund doktor stoppajla qazandıqdan sonra UFC Bakı üçün müqavilə bağlayıb, özü Amerikada məşq eləyir. Karyerasına bir daha dediyim kimi Azərbaycanda başlasa da. Yəni Fərman və Tahir artıq öz yetirməmiz, öz məktəbimizin yetirməsi olan ikinci və üçüncü döyüşçülərimiz olacaq ki, UFC-də döyüşəcəklər. Birinci Tofiq. Birinci Tofiq. Bəli.
Və burdan da tamaşaçılarımıza yenə spoiler keçən veriş vermişdim. Bu verişdə bir daha verəcəyəm. Keçən veriş qulaq asmayan Aha. tamaşaçılarımız üçün. Məhəmməd Məhəmməd Əli 4-cü olacaq. Niyə görə? Hardan bilirik bunu? TAF-da Aha. The Ultimate Fighter var, UFC-nin reality show-su. Orada Məhəmməd Əli iştirak eləyir. Məhəmməd Əli deməli Bispingin komandasında Bispingin ikinci piki oldu, seçildi. Orada demək belədir ki, 12 dənə fighter gəlir. 2 dənə weight, indi hərəsində 12 fighter gəlir, nəysə. 12 fighterın 8-ini DC və Bisping seçir. Adama 4 nəfər. Yəni 4 fighter gedir evə başlayan kimi. İlk epizodda gedir elə. Heç dalaşmırlar. Onlar heç savaşmırlar 4 fighter. Aha. Məhəmməd Əli was not o Onu 4-dən biri nəyə deyil. görə seçir ki? Məşq zadə baxırlar. Məşq eləyirlər, baxırlar, amma biraz məncə əvvəldən qərar verilir. Yəni çünki o boyda cəmaatı çağırmışıq, nə bilim, bir epizod göstərdilər və bir gün çəkdi. Bax, Bir gün orada. Yes. Baxdım mən. 2 epizod çıxıb ikisinə də baxmışam. Məhəmməd Əli hələ döyüşməyib. Görmüşəm, hələ döyüşməyib. Hər epizod bir dənə döyüş olur. Aha. Və 4-də 1 finaldan Hardan başlayırlar. baxırsan ki ona Yandexdə? UFC-yə üzv olmuşuq, oradan baxırıq da, obviously, yəni bütün pulumuzu veririk, vergimizi ödəyirik, elə baxırıq. Hə, bu belə, demək hələ ki bir dənə woman bunlarla 8 dənə xanım eyni evdə qalır da, biraz qəfəs reality show kimidir. 8 xanım və 8 bantamweight kişi eyni evdə qalır. Ha, bir çəkidə olur hamısı. Bantamweight kişilər, xanımlar deyəsən strawweight. Yox, ümumiyyətlə TUF-un teması eyni çəkidə olan adamlardır. Yes. Doğrudan Yes. deyirsən. Amma yəni 2 ayrı çəki var da, yəni xanımların öz eyni çəkisi var. Xanımların başında. Yes. Demək istəyirəm, yəni indiyə kimi həmişə bir çəkidə olub, hə bu? Yes. Onda görürlər harda talant azdır, zət budur tema, yoxsa yox? Yox, məsələn Amerikadan da döyüşçü var, Braziliyadan da döyüşçü Yox, var. heç hansı çəkidə boşluğu da onun tufunu eləyirlər, yəni. Not necessarily, no. Random. No, yes. İldə bir dəfə Əvvəldən- olur amma bu, hə? Məncə bir dəfə olmur. Çünki indi 34-cü sezondur. So UFC-də 34 ildir deyil də, TUF təzə başlayıb o relatively. Hə. Amma indi belə bir şey var ki, yəni reality show olaraq TUF-dan gələndə məsələn Məhəmməd Əli inşallah oradan vəsiqə qazanıb UFC-də döyüşəndə, Məhəmməd Əli amma ucu bilir də bunu. yes, oradan mən düşünürəm ki, Məhəmməd Əli bundan əvvəl bir verişdə gördük də UFC-dən qayıdandan sonra çəkilişlər qurtarıb indi göstərirlər. Orada yəni deyirdi ki, indi burada deyə bilmərəm, amma yaxşı şeylər olacaq filan. So məncə uduzubsa deməz elə bir şey. Yəni ona görə fikirləşirəm ki, artıq finaldadır Məhəmməd Əli. 4-də 1-dən başlayır və ehtimal ilk 2 döyüşündür. Orada udduğun 2 döyüş 2 raunddan olur hər döyüş. Finish eləsən heç də 2 raund üzərindən olur və uduzub udmağından asılı olmayaraq o döyüşlər amateur rekordda olur. Məsələn, Pantoyanın Morenoya qarşı 3 qələbəsi var. Biri TUF-dadır, so it doesn't count. Sayılmır yəni. Amma deməli TUF-un finalı professional döyüş sayılır. Onlar burada Apex-də döyüşürlər. O amateurlər də ordadır. TUF-un finalı amma professional döyüş sayılır və o UFC nightlarının birində olur. Yəni TUF-un finalına gələn döyüşçü artıq UFC-də döyüşür. Prelimdə zətdə qoyurlar da. Prelimdə zətdə qoy. Yəni orasını bilmirəm ki, ona bir döyüşlük kontrakt verirlər, 5 döyüşlük. Orasını mən amma o döyüş UFC döyüşü sayılır. Contender döyüşü də deyil. Yəni Dana White Contender axı 6-cı gün olmur o, 2-ci gün falan olur, başqadır. Hə, ona görə yəni Məhəmməd Əli 4-cü döyüşçümüz olacaq inşallah. Ona da uğurlar arzulayırıq. Fərman da belə. Fərmanın rəqibi haqqında bir dənə baxaq. Rəqibi 8-4 rekordu. Mənə elə gəlir ki, indi rəqibinin düzdür UFC rekordunu falan bilmirəm. Hə, növbətdə döyüş keçə bilərsən. Eric Nolan. Prosto məndə biraz yükləmir internet bunu. Eric Nolan'ın demək UFC rekorduna bir dənə baxmaq istəyərdim. Bir məğlubiyyəti var, bir dənə döyüş keçirdi belə. 4 qələbəsi nokautdur, 2 qələbəsi submissiondur, 2 məğlubiyyəti də submissiondur. Məğlubiyyətdən gəlir, rear naked-lə uduzub kimə? Baysungur Surkayevə. Hansını ki? Baysungur Surkayev şeydir, Xəmzətin yaxın dostu. Başqa bir seçin. 2 dəqiq, 2-ci raundda. Amma hə, bu döyüş yadımda deyəməm. 1-ci raundu çox çətin keçmişdi. Yəni Baysungur üçün çətin keçmişdi. Heç də zəif rəqib deyil. Mən başda elə fikirləşdim ki, bu qardaşı Fərmana veriblər ki, Fərman yaxşı bir giriş eləsin UFC-yə. İndi çox elə fikirləşmədim amma. Baysungur tamaşaçıların arasından çıxan oğlandı da, yox? Dana White deyir ki, məni sal UFC-də dalaşım. Ya. O qaqaş
deyəsən heç Ha, o dalaşmadı ya. dalaşdı, nəsə Bir oldu. döyüş dalaşdı, onu çıxartdılar, nəsə o xoşlar Baysungur gəlmədi hardan ondan. gəlib? Baysungur Rusdan gəlib, hə? yo elə dümdüz seçəndə heç hardan gəlməyib. Yox, Çeçen olduğunu başa düşdüm. UFC-yə hardan gəlib? Ha, nəsə last minute oldu, nəsə elə bir şey Hə, olan. Baysungur, okey, yox. İndi baxdım, yəni yadıma düşdü elə Hə. dediyin. Deməli, Contenderdən gəlib. O hey, last minute oldu dediyin nədir? Deməli, qardaş avqustun 12-si Contenderdə dalaşıb. Hı -hı. Avqustun 16-sı elə həmin həftə çıxdı. İndi Fərmanın rəqibi olan Erik Nolunu utdu. Aha. 4 gün notislə. 4 gün notislə, hə. Hə, ona görə əfsanə oldu da biraz. Yes. Ondan sonra noyabrın 15-i, yəni 3 ay sonra bir dənə də döyüşə çıxdı. Hı -hı. Ondan sonra biraz yavaşlatdı o Hı şeyi. -hı. Nəysə. Deməli Baysungura uduzub Fərman üçün əslində çətin döyüş ola bilər, amma yenə deyirəm, rəqibin nə qədər axtarsaq da çox footage-ını tapa bilmədik. Fərmanın da footage-ını çox görməmişik. Fərmanın da footage-ını çox görməmişik yox. Rəqib Cage Fury çempionudur. Cage Fury də çox zəif bir şeydir. Oradan da gəlir cəmaət. Nəysə, ikisine də yox. İkisine də deyəndə ki, Fərmana da Tahirə də uğurlar. Təbii. Yes. Amma mənə elə gəlir ki, Fərmanın rəqibi biraz Tahirin rəqibinə baxanda narahat rəqib olacaq. Tək elə olsun. Tək elə olsun. Əsas uçsun, çətin Əsas olsun, asan da olsun. uçsun, O ki, Allahın hikmətidir də. Gəldik main karta. Main kartdan əvvəl şey deməyək. İkram Aliskerov Bruno İkram Ferrer. maindədir də. Hə, maindədir, lap yaxşı, lap yaxşı. Abdulspiyan Magomedova uğurlar arzulayırıq. Yes. Michael'a uduzmasın. Nə qədər adı bizim şiə tamaşaçılarımızı trigger eləyə bilərsə də, Abu Sufyan çünki Ermənidir. yox, Abu Sufyan Yezidin babasıdır. Yezidin Ha, atası Muaviyədir, Muaviyənin də atası Abu Sufyandır. Bu mövzulardakı danışıqlarımız üstündə başqa Patreon akkauntumuza keçib Gəldi 7 İkram saat. Ələsgərov. İkram Ələsgərov mənə görə kartda daha qabaqda olmalı idi elə bil. Asu Almabayev daha məşhurdur İkramdan yəni. Yes, o another thing və İkramın rəqibi də sanki mənim heç başa düşmürəm ki, İkram niyə hələ də rəngdə deyil? İkram yaxud da yaxşı rəngdədirsə- gəldi. Bir şeyə uduzdu, Whittakerə uduzdu, pis oldu sonra. Yes və Whittaker'a amma uduzmağını UFC şey eləyə bilərdi. Cover eləyə bilər. Cover eləyə bilərdi çünki 14-dəymiş rəngdə, amma hələ də anı rəng döyüşçüsü verirlər ona. Amma yəni Whittaker'a uduzmağına baxmayaraq, ona məncə UFC bir yaxşılıq eləyə bilərdi ki, çünki o başqası ilə döyüşməli idi bir həftə əvvəl. Xəmzət alınmadı falan, bu çəksin, yəni Whittaker'a həm short notice oldu, həm də sən çəkin kəsirsən, o döyüş olmur. Sonra Və bir də kəsir. alırsan bir də kəsirsən. Vay vay vay. Ona görə orada biraz fatiq Hə, görünürdü. hə. Yəni orada o UFC üçün çox şey elədi əslində. Favor elədi. Favor elədi, amma UFC onun favorını şey mənasında qaytarmır. Mhm. Verdiyi rəqiblər kimi qaytarmır. Yaxşı döyüşçüdür 14 əslində. nömrədir. Məncə çox yaxşı döyüşçüdür. Yes. Evet. Və UFC-dəki döyüşlər də deyimsən ki, finişə gedir ha yəni. Hə, ümumiyyətlə belə axırıncı döyüşdə bir Braziliyalı KO eləmədi, o çox pis. O axırıncı döyüb ondan axırıncı döyüş decisiondur və UFC-dəki tək decisionudur. Ondan əvvəl Park sən var. deyəndi. Hə, o yadımdadır ki, onun anasını ağlatdı o. Yes, qardaşım. yes. Yəni ona görə Yox. Hardadır? Yox taxı necə? sən nəyi deyirsən? Hə, Andre Munizi demirsən, axırıncı yoxsa döyüş odur da. sən şeydi, yox, axırıncı döyüş Park Jung-Yungdur. Hə, o da decisiondur. Park Jung-Yung Hə, decision. hə. Nəysə, 33 Mənə elə yaşı gəlir var ki, ikisində. mənə elə gəlir ki, İkram bu döyüşü rahatlıqla qazanmalıdır. Sadəcə Mhm. olaraq həqiqətən də İkram biraz gərək ingiliscə öyrənsin, nəsə eləsin İkram çünki Xəbibgillə məşq eləyir də deyəsən, yox? eləyir. I don't know. Yes, mən nəsə Bilmirəm. elə bir İslamı görmüşdüm. Ola bilər İkramdan. təzəlikcən keçib eləyirsə. Normalda eləmir Dağıstanlıdır demə amma biləm. İkram. İkram Dağıstanlıdır, Mhm. amma özü də Combat Sambodan gəlir. Mhm. Ya, o krukda ola bilər, amma əvvəldən o krukda deyildi, yəni Mhm. olsa bilərdi. Hə, Bruno Ferreira ilə döyüşəcək. Bruno Ferreira 15-3 rekordu, 6 qələbəsi UFC-dədir, 3 məğlubiyyəti də UFC-dədir. Məğlubiyyətdən gəlir. Hə, Giro'da uduzub. Okey, yadıma düşdü bu fight. Gregor Rodriguez. Onun bir dənə də bu yaxınlarda fightına baxdıq axı Gregor Mhm. Rodriguez'in. Grigor Hə. Rodriguez qara uzun qaqaşdı, biraz qara. Braziliya qara. Yes, bizim evdə baxırdıq o fighta. Hə, sizin Elə Gregor'un o knockout birisi elədiyi ofisdə fighta. baxırdı. Yes. Hmm. Bildin hansı fight?
Məncə bildim. Belə yavaş-yavaş işləyirdi, baxırdı, Baxırdı işləyirdi. heç nə vurmurdu. Bu gəlirdi Hı, onun hı, hı. üstünə. O bir anda vurdu Yadıma şeylədi. düşdü. Keçəl qaqaş. Yes, yes. Qregori bunu Bir nakal. yaşlıdır, Bunlar dayıda oxşuyur. ay sağ ol. O elə bu qaqaşı nakalt elədi. Hı, hı. Bunu nakalt elədi. Hə, Bu elə Bruno oradan Fer gəlir onda Bruno. bu həmin döyüşdən gəlir, yes. Aha. Bruno nakal. Bruno'nun indi yəqin ki strikingi İkramın çox deyil strikingi məncə. Amma İkram məncə burada sambosunu istifadə eləyərək rəqibə çox şans İnşallah. verməyəcək inşallah və qələbə qazanacaq. Buradan da yenə müsəlman qardaşımıza, İkram qardaşımıza uğurlar arzulayırıq. Qəşəng? Qəşəng. Asu Almabayev. ürəkdir, Allah canı sağ eləsin, yoxsa Asu niyə ürəkdir? danışaq yəni haqqında. Yo, yoxsa yo, prosta Asuya ürək? uğurlar arzulayırıq. Hə, də onu. Qazax da özümüzkidir Qazax da ürəkdir. özümüzünkidir. Hə. Gəldi qardaşımıza Nazim Sadıqov. Grey Wolf, Black Wolf, nəsə Elə bir şeydir, Wolf hansı? Wolf. Amma Aha. məncə Grey Wolf idi baxım amma. Hə, Bozburdalar da yəqin. Black Wolf imiş. Hə. Hə, Grey Wolf-u necə heç kim götürmür? Bizimki bozqurt deyil yəni. Aha. Okay, whatever. Black Wolf. Hmm. Black Wolf Sadıqov kimlə döyüşəcək? Mateus Cəmilə. Cəmilə. Deməli, Mateus Camilo ondan danışarıq. Öncəliklə Nazimdən biraz danışaq, Mateusdan danışaq. Nazim çox yaxşı başlamışdı UFC-yə. Ümumiyyətlə karyerası o Fares Siyama qədər mükəmməl gedirdi deyə bilərik. Demək Nazim ilk döyüşündə məğlub olduqdan sonra məğlubiyyətsiz insane bir seriya gətirib 11 döyüş Bu UFC-də. ümumiyyətlə. Hə. Bu 11 məğlubiyyətsiz döyüş seriyasının da 3-ü, 4-ü, 5-i UFC-dədir. Məğlubiyyətsiz niyə deyirəm, qələbə demirəm. Biri çünki majority draw-dur. Amma majority draw olsa da, yəni belə baxanda, yəni UFC-də elə bir ard-arda 4 dənə qələbəsi var idi Nazimin. Və Nazim Niklas Motta döyüşündən sonra da əməlli hypelanmışdı. O 4 qələbəsindən biri həmin o Motta ilə döyüşü idi. Biri də İsmail Bonfim, bu yaxınlarda Gabriel onun qardaşı. Ceyuddu ya, belalı. Həmin o İsmail Bonfim də şey kimi gedirdi də, elə bil. Nə deyirlər ona? Potensiallı uşaqdır. İndi onu tapa bilmədim ingiliscəsini. Üzrü saysın burada. Bizə ingiliscə baxan tamaşaçılarımız. Amma potensiallı uşaq kimi gedirdi. İndi olur axı YouTube-da o. Olur. Ona vaxtı mən timsah qovurma videomda eləmişdim. Aha. Özüm Reskortda keçdim, ingiliscə danışdım Azərbaycanda. Orada baxırdılar ki, bu Disqay bizlə məzələnər də bu, yəni belə şey olar, amma görmüşük də o vaxtda. Hə, anyways. Niklas Motta qələbəsi, İsmail Bonfim qələbəsi, hər şey çox gözəl gedirdi ta ki Fares Ziyama olan məğlubiyyətə qədər. Fares Ziyamla işlər istənilən kimi getmədi. Fares Ziyam da 5 qələbə ilə gəlirdi o vaxta qədər onsuz da. Orada məncə biraz Nazim özü də qəşəng bir şey dedi orada. Deməli mən baxırdım ki, strikingdə deməli Fares Ziyam özü daha çox güləşlidir. Strikingdə də reach-i daha uzun idi Nazimdən. Nazim də onu heç cür bağlaya bilmədi. Və çox elə bir əli qolu bağlı qaldı da. Prosta heç nə eləyənmədi. Bu yaxınlarda Fares Ziyam bu arada Tom Nolan'a təzəlicə məğlub oldu və o seriyası qurtardı Fares Ziyamın. Amma yəni nəyi demək istəyirəm? Nazim o döyüşdən sonra çıxdı dedi ki, kamp çox qəşəng keçdi. Bilmirəm niyə uduzdum, onun üstündə gedib məşq eləyəcəm. Axtaracağıq, səhvimizi tapacağıq. Amma belə heç nə olmadı. Əlimizdən gələni elədik və elə o döyüşə baxanda gələn his ki, burada əlacsızlıq var. Elə bil o game plan kilidə düşüb kimi bir şey var. Nazim də onu gördü və dedi. O çox xoşuma gəldi mənim ki, yəni çox düzgün yolda da başa düşüb ki, bir problem var, onu gedib axtaracaq. Not like ki, ayda gərək hukları daha yaxşı işləyərdi. Belə yox da. Çünki baxanda gördün ki, heç nəyisə daha yaxşı eləməklə düzəlməyəcək də bu. Ümumi bir problem var nədirsə. Hə, Nazim ona görə məncə üstündə işləyən uşaqdır. Çox belə Nazimin intervyularına da baxanda görsən ki, məşhur o uşaqdır Nazim. Yetişkin uşaqdır. Yes. Yaxşı oğlan. Yetişkin oğlan. Yaşı da var, Nazim uşaq deyil. 32 yaşı var. Hə, 32. Amma yəni ki var vaxtı. Rənkə girməyə, nəsə eləməyə vaxtı var. Bu 1 il, 2 il onun üçün çox önəmlidir. Yes.
İndi Cəmilənin utsa inşallah, Mateus Cəmilənin utsa 25 yaşı var Mateus Cəmilənin. Mateus Cəmilə ilə Nazimin ortaq utduğu rəqib var imiş. İndi gördüm Vladislav Borşev. Ortaq utduğu yox. Nazim oyla heç eləmişdi. Baxım, yes. Nazimin heç elədiyi həmin rəqibi Mateus Cəmilə məğlub eləyib bu Nazim yaxınlarda. Sadıqov gec başlayıb hə onda. Kind of, 32 yaşında cəmi 14 dənə döyüş olmağı çox qəribə. Yes, yes. Nə vaxt başlayıb? 2018-də. Neynirmiş Yəni o 8 kimi? il əvvəl. Yəni 24 yaşında. Hə, 24-də başlayıb. Yes. Neynirmiş, hardan gəlib bilmirəm heç. Yəni 8 hansı? il əvvəl ilə bir döyüş yarım. Hə, o da bir başqa problemdir, ha, yəni Az təzə döyüş başlayanda. qəribə. Amma bəlkə də karyera planlaması belədir də. Görsən, ilə bir döyüş deyirik, amma 6-1 Görəsən olanda hardan gəlir? Nazimin belə background-u nədir bilmirsən? döyüş background-u. Yox, 24-dən əvvəl neynirmiş? Hə, onu bilmirəm actually, ona baxa bilərəm, bilmirəm amma. Verilişə gəlsəydi Amma- Nazimlə söhbət eləyərdik. Yes. Amma bir dənə bir şey var ki, deməli deyirik, məsəl üçün indi 24 8 ilə nə bilim 9 döyüş, 10 döyüş. Nazim 5-1 olanda contender seriyə gəlib. Yəni belə baxanda, Belə oğlandı Nazim. hə, yəni orada bir yaxşı bir şey var məncə. Career planning var yəni. Ha, burada da elə birbaşa şeyi göstəriblər. Wikipediasında yoxdur yəni o söhbət. Anyways, belə. İndi Nazimə uğurlar arzulayırıq. Mənə elə gəlir ki, Nazim bu döyüşdə çətinlik çəkməməlidir. Həm doğma divarlar arasında, doğma divarlar da deməyək, dörd bucaq kimi şeylər, setkalar arasında döyüşəcək. Həm də ki, rəqibi də Mateus Cəmilə də yəni UFC-yə belə baxanda, Nazimə baxanda yəni daha yaddır. UFC-də bir qələbəsi, bir məğlubiyyəti var. Yəni Nazim üçün uyğun rəqibdir. Və azarkeş dəstəyi Nazimə məncə crazy olacaq bu dəfə, keçən dəfəki Yes, sonra. yes. Azarkeş dəstəyi crazy olacaq. Bir də indi Cəmilə qardaşımız nə qədər güləşir, o biraz önəmlidir də. Cəmilənin də hayf tapanmadığı çox biz footajını. Tapmışıq. O 4 saatlıq Patreonda danışmışıq onları. Hə, amma mənə elə gəlir ki, Nazimin burada çətinlik çəkə biləcəyi tək nöqtə ola bilər ki, Nazimlə güləşməyə qərar versin. Nazim məncə çünki strikingdə qardaşın Riçi nədən onu görə bilirik? Riçdə bir dənə problem olmasa mənə elə gəlir ki, Nazim strikingdə ondan çox şey yaşamamalıdır yəni. Əziyyət çəkməməlidir. Yox, qəşəng. 1 sm fərq var da, yəni 69-69,5. Hə, yəni mənə elə gəlir ki, qardaşla problem yaşamamalıdır, amma qardaş güləşçi olsa biraz problem ola bilər. İndi güləş də bizim qanlarımızda, damarlarımızda axırda, ona görə orada da problem yoxdur əslində. Prosto. Yes. Everybody looks like Rifat in UFC-də. Mən Tony Ferguson'a çox oxşadıram açığı. Üzdən olacaq oxşuyur. Yes. Nəysə, Rüfəti tanıyanlar da tanıyır. Yes. Hə, buradan da Rüfətə salam da göndərək. Nazimə uğurlar, inşallah keçən dəfəkindən daha asan bir qələbə. Daha asan, amma ən az keçən dəfəki qədər səs-küy salan ki, şu an qabağı açılsın da, yəni Nazimin də qabağı açılsın. Və keçək... Bu qaqaş rəngdir, görəsən Cəmilə? Yox, deyil də. Ona idi, Nazimin qabağı açılsın da görən. Nazim şeyi utsaydı elə, Faresiyamı, rəngdə idi. Fares çünki girdi rəngə unudub. O döyüşün qalibi olaraq. Deməli, Michel Pereira, Şara Magomedov. Məncə, Michel Pereira biraz tullanıb düşməyi yenə qalıbsa. Yaşı çox idi onun. Baxım, 32, hə, okey. Tullanıb düşmək üçün çoxdur, damasda. Ayda, 46 dənə döyüşü var. Pastayan da salto vurur axı. Daha vurmur, elə bil. Daha vurmur da, onu deyirəm. Amma o ağıllardakı Michel Pereira performansını göstərsə, mənə elə gəlir ki... Axırıncı dəfə decision oldu, bax kimisə. Fight of the hər şey ola bilər bu döyüş. Fight of the year. Çünki qəşəng bir Shaolin fight izləyə bilərik. Yəni matchup olaraq çox yaxşıdır. Çalancu bəyəm axırda son 7 döyüşün. Son 4 döyüşün üçün uzub elə yəni. Və Abusa da uduzub, nə bilim, Kyle Dacus uduzub ya. Petroskin. Kyle Dacus bildin hansı? Bu Bo Nickel-la döyüşən. Ona məğlub olub. Ona məğlub olub. Ciddi dalaşmır da. Abusa da məğlub olub.
Biraz bunu sıxsalar bu yaxşı olar elə bil, hə? Yes. Amma yəni qanqaraçılıqdır. Yəni. Ondan əvvəl amma qəşəng qələbə seriyasından gəlirmiş. Uşağın qabağını açmayıblar. Hayfe amma. Xəbərlərə baxıram, hamı yazıb Buna Şara bax. Bulletable 3, 5. will beat up Pereira. Demək, UFC-də 8 qələbə seriyasından gəlib Mhm. və normal fight verməyiblər. Ancaq belə dəxilsiz fightlardan 8 qələbə qazanıb. Dəxilsiz də deyil, pis rəqiblər də eləsin, yox. Şaranı məncə biraz hype'layıblar. Şara belə texniki olaraq məncə çox advanced döyüşçü deyil, sözün açığı. Məncə də deyil. Çünki onun şeylə MVP ilə dalaşanda heç nə eləyənmədi. Amma bir dənə də şey deyim, MVP ilə striking dalaşıb nəsə eləyə bilən var, yəni. Yox. MVP məncə biraz Cyril Gane kimidir. Adamlar çox underestimate eləyir onu, amma strikingdə it's just the best. Post heç güləşənmir deyə söhbət o bir tərəfə gedəndə çox zəif görünür. Ona görə gözü və MMA döyüşçüsü olaraq çox düşük səviyyəliymiş kimi gəlir. Amma o öz groundunda da, öz yerində dalaşanda o, yəni UFC-də öz çəkisində, öz mövzusunda ən yaxşısıdır. Onu yəni o bir işə çəkə bilməsən. Ona görə məncə MVP ilə döyüş istisnadır və ona baxılmamalıdır. Yəni də Şara əvvəl kimlə dalaşıb ki, bundan başqa? Heç kimlə, yəni, Yəni amma də belə amma yəni MVP ilə döyüşünə görə yaxşı deyil demək olmur. Mark Borel udub decision-dan. Michael Penny udub decision-dan. Yes, Petrosyan Bu niyə Oliksə belə hype'lanıb ki, ümumiyyətlə? Gözünə görə də, yox, şey döyüşürdü də belə. Armen Petrosyan udub. Niyə döyüş tərzi də maraqlıdır deyə. Maraqlıdır. Yaxşı kickləri var bunun deyəsən. Yes. Yaxşı kickləri var, amma yəni mənə elə gəlir amma bu döyüşdə rahat qələbə qazanacaq açığı. Hə? Yes. Çünki Pereira'nın strikingi yaxşı deyil. Nəyə yaxşıdır? Çox uçan qaçan. Pereira'nın strikingi baxımlıdır, heç nə yaxşı deyil. Jiu-jitsu var deyəsən Pereira'nın, yox? Nə yox, güləşmir axı heç Pereira. Black belt in Brazilian Jiu-Jitsu. Hamı Braziliyada black beltdir də, yox? Black belt in karate. Var, oxşuyur o. Yes, o olar. Jiu-Jitsu çox bilmədim. Amma 8 dənə döyüşün submissionla qələbə qazanıb. Hə, prosta nə vaxt Allah bilir. Eramızdan 2024-də daxilincə. Amma bir dənə də var 2024-də. Ondan əvvəlki 2020-də belə də yəni 3 dənə UFC submission. Birinci raundda amma birinci raundda submission eləmək o demək ki var da bunda nəsə submission var, jiu-jitsu var. Düşmüş də ola bilər də imkan. Vurarsan yıxılar rear naked. O da düzdür, o da düzdür. Rear naked olan submissionlar məncə şey deyil yəni. Ciddi şeydir, hə. Yəni o jiu-jitsu skillini göstərmir. Sən mən də boğarıq elə bir rear naked-dən. Düşsə hə də yəni elə görünür məncə. Bax gilyotin də elə görünür. Bunun submission odur rear naked. Gəlsin məsələn arm triangle. Gəlsin kimura, gəlsin triangle choke. Ya da ki o axmaq şeylər də o heç də də. Bravo choke, nə bilim inverted nə bilim nə şeylər. Kitab dəftəri yığ, backpack. Backpack. Onlarca olur başqa söhbətlər. Ya bu axırıncı eventdə bir dənə qaqaş elədiyi Scottish Hold nə bilim şey Twister. Twister 3-cü dəfə idi deyir. Birin Koreyan zombi bastı. Amma bunun növündəki birinci idi. Elə? Bu variationu ilk dəfə idi. Bu təzə çıxıb amma. Amma yəqin jiu-jitsu turnamentlərdə olur da ondan qalan. Olur, amma bu Scottish Twister var ha. Məncə bunu biz yaxın 1-2 ayda qalan görəcəyik. Bu son 1 ayda ümumiyyətcə MMA Octagonda 2 dəfə oldu təzəlikcə, başqa turnament, başqa liqdə. Yəni təzəlikcə bunlar olub. Hə, bunu şey çıxardıb MMA-yə gətirib Əsgərov. Bu Kar qaqaş var, bir dənə UFC-dən çıxartdılar. He was undefeated until bir dənə döyüş uduzdu. Kaykara Fransa split decision qaqaşı çıxartdılar UFC-dən. Ondan sonra Kar diyetim danışanmır. Döyüşü də ancaq güləşdi, maraqsızdı və danışa da bilmir. Amma Pantoyanı udan bir insandır da, yəni Pantoyanın məğlubiyyətlərindən biri o da elə. Bu hansısa verilişdə qeyd eləmişdin sən, yadımdadır mənim. Hə, əskəri, yes. Hə, o qaqaşı öyrədib. Actively he's mashking that I coaching, məşq elətdirir. Nəysə. Haraldı Əsgərov? Dağıstanlı. Deaflympicsdə. Hə, o çıxardı boşun bunu, hə? O bu axırıncı Scottish eləyən qaqaş dedi ki, mən o öyrədib. O MMA-yə tranzit eləyən odur, IMS kimi. Yox, hərəkətin özü jiu-jitsu'da mövcud olar da indi MMA-də. Nəysə və gərək
gecənin main Gecənin eventinə main eventinə. Rafael Ataman Fiziev, Aha. rəqibi Manuel Torres. Neydi? Torres, Scottish Twister'dı o. yes. Torres axırıncı dəfə biz onu yaxşı xatırlayırıq. 2008 Avropa çempionatı finalı Almaniyaya vurduğu qolla. Həmçinin Liverpoolda karyerasını Chelsea-də istənilən kimi davam elətdirməməklə, amma bütün bunlardan sonra xatırlayarsınız Torres bodybuildingə başladı birinci. Bir çox şəkillərdə görərdiniz ki, Torres artıq deməli əblərini çox yaxşı inkişaf elətdirdi və qarın əzələlərini gücləndirdi. Ondan sonra isə qarın əzələlərini gücləndirdikdən sonra biraz da artıq bodybuilding artırandan, bədənini gücləndirdikdən sonra Torres qərar verdi ki, MMA-yə keçəcək. Bu bizim hər idmançıda görə bilməyəcəyimiz bir hərəkətlərdən biridir ki, sənin ən yüksək yəni səviyyədə futbol karyeran olsun. Bildiyimiz kimi Torres səhv eləmirəmsə 2010-da idi ki, qızıl topda 3-ə çıxmışdı Torres. Və o vaxtda gəldi sonra bodybuildingə başladı axı Torres, yadındadır? Yes. Hə, indi gəlib UFC-yə Vay. UFC-yə gəlib və döyüşəcək kimlə? Bizim sevimlimiz Rafael Fizievlə. Torresin çiyindən sıxır bu Scottish Twister-ə. Yes. Çiyindən sıxır, bir də bax bir ayağı götürmür. Scottish Twister-də normalda bir ayağı ayırırsan. Bu body lock-da saxlayır ayaqları. O sənə çox kömək eləyir. İşi asanlaşdırır yəni. Ona görə bu daha çox istifadə olunacaq. Çünki bunun bir də ola biləcəyi pozisiyonu çoxdur. Nə mənada? Onsuz da sən rəqibini body lock-a keçdiyin vəziyyət çox olur axı. Amma normal twisterdə sən rəqibin bir ayağını lock eləyirsən, bir ayağı boş qalır. Nə bilim, bir əlini götürürsən. Orada body lock-dan şeyə fırlanan kimi elə bil fırlandınsa buna düşə bilərsən rahat. Yox, tutaq ki, o müdafiəçi üçün fırlanmadım. Məni still arxadan body lock eləyə bildiyi pozisyon çoxdur axı onun. Onlar görəcək də eyni zamanda. Ona görə yəni daha belə deyək də Twister'in daha az transition'ı, keçidi olan bir variasiyasıdır da o mənada. Demək Torres qardaşımız bütün bu Premier Liqa bombardirliyindən sonraki keçdi MMA-yə. UFC-də hal-hazırda 1, 2, 3, 5. Adı 6 tam sayanmadım. 6 döyüş keçirdib. Bu 6 döyüşün 5-də qalib gəlib, birində isə məğlub olub. Məğlub olduğu, qalib gəldiyi döyüşlərdən tanış isimlər, adlar. Nicholas Motta, hansı ki onu bizim qardaşımız Nazim keçən il Bakıda məğlub eləmişdi. Grant Dawson ümumiyyətcə o çəkidə pastayan cəmaatla döyüşüb. Drew Dober bu İslamın çənəsi ilə sıxıb boğduğu qardaş. Çiyni ilə. Və amma məğlub olduğu kimdir? Kimdir? Ignacio Bahamondes. Bahamondes başımızı oynatsır da. Hansı ki o Bahamondesi bu gün yox, bir gün rəqib olacaq. Deməli bu Torresə rəqib olacaq. Fiziev Bakıda bütün dünyaya biabır eləmişdi. Sağ ol. Həmin o Bahama, yəni sən məntiqən fikirləşin də əziz tamaşaçılar. 1+1 bu qaqaş sağ ol. Bu qaqaş Bahamondesa birinci raundda nokautla məğlub olub. Fiziev isə Bahamondesi 3 raund eşşək sudan gələnə qədər çırpıb. Sonra ürəyi soymayıb verib Tofiyə, Tofi də çırpıb. Həmən Bahamondesa bu insan birinci raundda nokaut olub. İndi bunun Fiziev qarşısında nə kimiş? Nə olsun ki Fiziev son döyüşündə nokautdan gəlir. Karyerasında özü 2 dəfə nokaut olmuşdu Fiziev. Mauricio Hufi. Doğrudan deyirsən? Aha. Heç xatırlamadım. Yes. Necə oldu? Çünki silmiş idi onu yaddaşdan. Necə oldu ki? Jab straight yıxıldı yerə. Yıxılandan sonra belə qalxası idi bir-iki. Sonra TK'yə getdi. Harda şeydə dalaşanda oldu bu Fransada? Hufi ilə. Fransada niyə döyüşdü? Yadımda deyil. Hufi məncə Fransada BST-yə uduzmamışdı. Was it? Yes, məncə də. Yes, bu döyüşdə öyle idi məncə. Volkanovski Lopez 2-də olub. Amma Fizievin Rufiyə uduzmağı dalatdı da ona əməlli. Ona əməlli dalatdı, hə. Bəlkə də White House-da dalaşasıymış. Yes. Və indi belə bir Fiziev barədə indi gəlin əyri oturaq düz danışaq. Fiziev son 5 döyüşündə 4 məğlubiyyət, 1 qələbəsi var. O biraz qanqaraçılıqdır. 4 məğlubiyyət? Yes, 5 döyüşdə 4 məğlubiyyət. Amma məğlubiyyət. yəni uduzduğu uşaqlar
Belə baxanda. Amma belə baxanda indi biri Rufidir, o heç. Hə. Qələbə elə həmin o Bahamondes Bakıda. Məğlubiyyətlərdən ikisi Justin Gage-dir. Hal-hazırki çempion. Hal-hazırda Əfsanə. çempion və biri majority decision'dır. Hə. Hər ikisində birinci raundu udub Mhm. Fiziyev, yəni 3 raunddan birini udub. Və digər məğlubiyyət olan Mateusz Gamro da o yadındadır, ikinci raundda Fiziyevin ayağı zədələndi, TKO oldu. Mhm. Yəni belə əzələsi dartıldı falan o cür, yəni şey kimi yox. İndiyə nə ola bilər, məğlubiyyətdir, amma Mhm. burada amma dediyim moment də elə ha. Mhm. Jab straight əvvəldədir. Gördün onu, birinci yıxılmağın. Yes. Yes. Hə, orada prosta time elədi. Fiziyevin zərbə atdığı momentdə vurdu deyəsən. Deyə budur. Baxın. Yox, jab straight də ölüymüş. Cəbri atmadı da, fake elədi cəbri. Yes. Hook atdı yerinə, yox. Yox, Straight straight idi atdı, öyle. amma Ha, cəbri okey. bax fake Mən edir. niyəsə Güya bodyyə cəb. hə. Dədə baba göstər vur. Hə, o şimdi Manuel Torres'lə döyüşəcək. Mənə elə gəlir ki, valla Fiziyev nə qədər məğlubiyyətdən gəlsə də, Mhm. deyir şirləşirdi də. Yəni ki, qardaşımız mənə elə gəlir ki, bizi yenə Bakıda məyus eləməyəcək. Yox. Ümumiyyətcə statistik olaraq danışsaq, əziz tamaşaçılar, nə Nazim Sadıqov, nə Rafael Fiziyev, Mhm. nə Fərman Həsənov, nə də Tahir Abdullayev indiyə qədər UFC Bakuda məğlub olmayıblar. Bu da məncə önəmli bir statistikadır. Mhm. Yəni bu döyüşçülərimizin 4-ü də UFC Bakuda məğlubiyyət yaşamayıblar deyəcən. Necə ola bilər ki, bu dəfə olsun, hə? Necə ola bilər ki? Yaxşı deyərsiniz ki, Fərmanla Tahir hələ döyüşməyib heç yerdə, amma Rafaellə Nazim ki döyüşüb yəni. Bəli. Və məğlub olmayıblar. Və hələ də. tarix yalan danışmır. Tarix yalan danışmır. Except Təkrarlana bilir. hansı tarix yalan danışır? Ermənilərin Qarabağ haqqında yazdığı tarix, o yalan danışır. Deyir Armana da Artsakın bayrağını vermək istəyiblər, Götürməyib. götürməyib. Arman başqa level. Arman Arman onlar kimi deyil. Arman elə belə o bizimkilər bəzən danışır ki, Qarabağ erməniləri elə döyüldü. Hə, Yaxşılar hə, var. sağ ol. Arman ondandır. Onun yoxluq Qarabağ qanundan Bakı. Azərbaycanlı qanı çıxar. 100%. Yox, Qarabağ erməniləri haqqında da deyil. Hə. Deyirlər o erməninin bu Ermənistandan olanı. Ki oralar da öz torpağımızdır. Gezi tezi var. Gezi. Bir günü onunla götürəsik. Yes. Amma Bir il günə onu sonra heç götürəsik. olmasa başlayaq o əməliyyatlara. Hə. Yaxın bir ildə başlamasaq yaxşı Gedə olar. işimizi görə hələ. Yes. Hə, amma hər nəysə indi bunlar siyasi məsələlərdir, amma Armanı da biz orada təqdir edirik ki, amma ölkəmizin suverenliyini qoruyur. Çünki Bəli. bizim ölkə ona elə vaxtında su verib. Bəli. Çörək də Və verib, indi su də da su da verir, internet də o gün eşitdim çəkirlər, qaz Neft da də verir. veririk, qaz da veririk, nə Və istəkləri də. Armanın gördüyü ağıllı iş odur ki, deyir biz ölkə olaraq bunu qəbul eləmişiksə, mən burada bombalıq eləməyə Ay haqqı sağ ol, yoxdur da ay ki, sağ Hətta ona bir dəfə Edin Ross sual vermişdi ki, Aydın deyir Ross, aşağıda yazırlar Qarabağ nə Hə. temadır. O da dedi ki, it was a tərcümə eləyək. Hə. Bir vaxtlar Ermənistanın hissəsi idi, indi Azərbaycanın torpağıdır. Bəli, dan Qayıtdı elə. bağladı Hə, söhbət. bir cümlə. Arman o şeylərdə çox Arman yaxşıdır elə şey. qabiliyyətli oğlan. Qabiliyyətli olan. Nəysə, Nəysə belə proqnozlarımızı verəcək olsaq Qeyçi baxa bilərsiniz. Verdi, istəmədi də Qeyçi. Kamaz alıb da. Geyci dedi ki, 11 Ferrari'yə. Yox, Tamam. Kamaz istəyir də, Kamaz. Kamaz sürür onsuz da Hə, Qeyçi. hə. Deyir ki, yox, Kamaz istəmirəm mən. Sən Amma də- mən komment yazdım Armanın həmin postuna. Hə? Gördün o postu? Uddu maşını. Hələ cavab yoxdur. Cavab çıxmıyor belə. Biz sizi ararız. Çıxdı Hə. mənə. Elə bir e-mail gəldi. Tutsa amma sürmək olar ya. Tutsa alıb verərik Qeyçiyə. Bizdən də götürər də, Armandan götürməz. Yes. Hmm. Nəysə, proqnoz verəsi olsaq vermişik bütün proqnozlarımızı hamısına Patreondakı səhifəmizə oradan abunə olub baxa bilərsiniz əziz tamaşaçılar. KO altdan xətt. Özünüz qəsərin də. Hə də, hə. Oradan baxa bilərsiniz, tapa bilərsiniz. Hamımıza uğurlar əziz Rafa tamaşaçılar. Fiziyevə uğurlar, Nazim Sadıqova uğurlar, Fərman Fərman Həsənova, Həsənova və Tahir Abdullayeva. Abdullayeva uğurlar. Hamısına İnşallah 4 uğurlar. qələbə ilə bu Bakı tədbirini sona Çatdırarıq. çatdırarıq. Buradan bizi izləyən bütün tamaşaçılarımıza Dördünə səs də. göndəririk, ha? Dördünə də. Buradan bizi izləyən bütün tamaşaçılarımıza səs göndəririk dördünə də Bəli. və sağ salamat. Səs göndərin nədir? Salam göndərin. Hə, o sənin